ABŞ-li milyarder Microsoft-un qurucusu Bill Gates ola biləcək iki fəlakət barədə dünyaya xəbərdarlıq edib. RTV Bakuvə isə istinadən xəbər verir ki, o bu barədə CNBC Make-it müsahibəsində bildirib. İndiki dünyada həddindən artıq ixtişaşlar böyük müharibəyə səbəb ola bilər. Böyük müharibədən qaçsaq da yaxın 25 ildə daha bir pandemiya olacaq, deyə Bill qeyd edib. ABŞ-ni də tənqid edən Gates, dünyanın liderlik etməsini və örnək olmasını gözlədiyi ölkə bu gözləntiləri doğruda bilmədi sözlərini söyləyib. Gates 2022-ci ildə növbəti pandemiyanın qarşısını necə ala bilərik adlı kitab yazıb.